Aziz həmvətənlər, bugün Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edildi. Bu tarixi hadisə münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Cəbrayıl rayonunun və digər işğal edilmiş ərazilərin azad edilməsində fəal iştirak etmiş bütün əskər və zabitlərimizi ürəkdən təbrik edirəm. Onların qəhrəmanlığı, şücaəti nəticəsində bugün bizim doğma torpaqlarımız bizə qayıdır. Bu qanlı döyüşlərdə həlak olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralı hərbçilərimizə Allahdan şəfa diləyirəm. Uzun illərdən sonra Cəbrayıl şəhəri azad edildi. Cəbrayıl bizimdir. 4 il bundan əvvəl Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndi yenidən qurulmağa başlamışdır. Uğurlu əməliyyat nəticəsində azad edilmiş yüksəkliklər imkan verdi ki, Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinə kəndin sakinləri qayıtsınlar. Gözəl qəsəbə saldı və qəsəbənin açılışında demişdim ki, Cocuq Mərcanlı bizim yenilməz iradəmizin rəmzidir. Cocuq Mərcanlı onu göstərir ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmayacaq. Və bizim digər işğal edilmiş torpaqlara qayıdışımız məhz Cocuq Mərcanlıdan başlamışdır. Və hesab edirəm ki, Cəbrayıl rayonunun bugün rayonun böyük hissəsinin və Cəbrayıl şəhərinin azad edilməsi xüsusi əhəmiyyət daşıyır. Bilirsiniz ki, bir həftədir ki, Azərbaycan öz ərazi bütövlüyünün bərpası uğrunda mübarizə aparır. Döyüş meydanında əskər və zabitlərimiz qəhrəmanlıq göstərir. Düşmənə sarsıdıcı zərbələr indirir. Düşməni yerinə oturdu. Düşməni torpaqlarımızdan qovur. Canı, qanı bahasına. Bu şərəfli missiya tarixdə öz yerini tapacaq. Biz bugün xalqımızın və dövlətimizin yeni tarixini yazırıq. Şanlı tarixini yazırıq. Biz bugün tarixi ədaləti bərpa edirik. Çünki Qarabağ torpağı bizim əzəli tarixi torpağımızdır. Azərbaycan xalqı əsrlər boyu bu torpaqlarda yaşayıb, yaradıb, qurub, tikib. Ancaq uzun illər ərzində, 30 ilə yaxındır ki, erməni cəlladları torpağımızı işğal edib, bütün bizim tarixi, dini, mədəni abidələrimizi darmadağın edib, dağıdıblar. Biz bütün şəhərləri bərpa edəcək, ermənilər tərəfindən dağıdılmış bütün məscidlərimizi bərpa edəcək. Bu bölgələrə həyat qayıdacaq. Biz ermənilər tərəfindən bizim tarixi adlarımızı dəyişdirib, tarixi saxtalaşdırmaq, eyni zamanda Azərbaycan xalqının tarixi mədəni irsini silmək cəhdlərinə son qoydu. Bizim yaşayış məntəqələrinin tarixi adları bərpa edilir və bərpa ediləcək. Biz öz torpağımızda döyüşürük, vuruşuruq. Bizim ərazi bütövlüyümüz bərpa edilməlidir və biz haqq yolundayıq. Bizim əskərimiz xilaskar əskərdir. Çünki öz doğma dədə-baba torpağını işğalçılardan azad edir. Bugün Cəbrayıllar əlbəttə ki, sevinc içindədir. Necə ki, bütün Azərbaycan xalqı. Dünən bizim qədim yaşayış yerimiz, su qovuşan qəsəbəmiz işğaldan azad edildi. Bütün Azərbaycan xalqı bu tarixi hadisəni qeyd edirdi.
birbirini təbrik edirdi. Göz yaşlarını saxlaya bilmirdi. Bu sevinç göz yaşlarıdır. 90-cı illərin əvvəllərində də Azərbaycan göz yaşlarını çəkib. Ancaq o məğlubiyyət göz yaşları, o faciə göz yaşları. Bugün Azərbaycan xalqı sevinç içindədir. Cəbrayıllara və bütün Azərbaycan xalqına azad edilmiş, bugün azad edilmiş yaşayış məntəqələrinin adlarını sadalamaq istərdim. Bugün şanlı Azərbaycan ordusu aşağıdakı yaşayış məntəqələrini azad edib. Cəbrayıl şəhəri, Karxulu kəndi, Şükürbəyli kəndi, Yuxarı Maralyan kəndi, Kərəkən kəndi, Daşkəsən kəndi, Horovlu kəndi, Decal kəndi, Mahmudlu kəndi, Cəfərabad kəndi. Bu kəndin sakinləri sizə müraciət edirəm. Sizin həsrətinizə son qoyulur və digər bütün bizim qaçqın, köçkün soydaşlarımız bilsinlər ki, biz onları da onların dədə-baba torpaqlarına qaytaracaq. Güc yolu. Biz istəyirdik ki, danışıqlar yolu ilə bu məsələ həll olunsun. Səbr göstərirdik. Danışıqlarda həmişə ədalətli mövqedə olmuş. Bizə mənsub olanı istəmişik. Başqasının torpağında gözümüz heç vaxt olmuyor. Amma demişik ki, bu bizimdir, xalqımızındır, millətimizindir, bizə qayıtmalıdır. Danışıqlar yoluyla qayıtmalıdır. Amma bu danışıqlar faktiki olaraq münaqişənin dondurulmasına gətirib çıxarmışdır. Yəni, buna hesablanmışdır. 30 il ərzində danışıqlar gedə bilərmi? 30 il ərzində Azərbaycan xalqını belə vəziyyətdə saxlamaq olarmı? 30 il ərzində biz ümidlə yaşayırdıq ki, beynəlxalq birlik bu məsələni həll edəcək. Bu məsələnin həlli ilə məşğul olan ölkələr, beynəlxalq təşkilatlar öz sözünü deyəcək. Dünyanın ən ali beynəlxalq orqanı, BMT Təhlükəsizlik Şurası öz qətnamələrin yerinə yetirilməsi üçün səy göstərəcək. Bu qətnamələr kağız üzərindədir. 27 il. 27 il ərzində biz bütün dövrlərdə, danışıqların bütün dövrlərində konstruktiv mövqə göstərmişdik, ədalətli mövqə göstərmişdik. Ancaq bunun müqabilində nə gördük? Aqressor daha da azğınlaşıb, aqressorun tamahı daha da böyüyüb, bizim dədə-baba torpağımıza göz dikib, nəticədə bütün işğal edilmiş torpaqları Qondarma Dağlı Qarabağ Respublikasına aid edib, yeni xəritələr dərc edilib və bu xəritələrdə bütün işğal edilmiş ərazilər Dağlı Qarabağ kimi təqdim edilir. Ondan sonra nə oldu? Ondan sonra bəyan etdilər ki, bir qarış torpağı Azərbaycana qaytarmayacaq. Biz demişdik ki, axı bu danışıqlar deməli predmetinə zidd olan məsələdir. Axı danışıqlarda bizim əsas ümid verici məqamımız o idi ki, orada göstərilirdi ki, İşğal edilmiş torpaqlar Azərbaycana qaytarılacaq mərhələli yollarla və biz də buna razılıq vermişdik ki, mərhələli yollarla qaytarılsın, sülh yolu ilə qaytarılsın. Bir mərhələdə 5 rayon qaytarılsın, ikinci mərhələdə 2 rayon qaytarılsın, ondan sonra Azərbaycan Dağlı Qarabağa qaytsınlar, Şuşaya qaytsınlar, ondan sonra birlikdə Azərbaycan və erməni xalqı birlikdə yaşasın. Necə ki, vaxtı ilə biz yaşamışıq. Bu, ədalətli mövqədir. Bu, bütün beynəlxalq hüquq normalara uyğun olan bir mövqədir. Biz nə istəmişik ki? Bunu istəmişik və buna haqqımız çatırdı və çatır. Amma nə gördük?
Gördük ki Azərbaycan xalqının iradəsini sındırmaq istəyirlər. Gördük ki bizə qarşı yeni müharibə açılır. Bizi yeni müharibə ilə hədələyirlər. Gördük ki iyul ayında heç bir səbəb olmadan bizim Tovuz şəhərimiz və digər yaşayış məntəqələrimiz atəşə tutuldu. Hərbçilərimiz öldü, mülki vətəndaş həlak oldu. Gördük ki avqust ayında diversiya qrupu göndərildi və o diversiya qrupunun başçısı zərərsizləşdirildi, saxlanıldı, indi ifadələr verir ki, göndərilib ki, terror aktları törətsin. Budur mu danışıqlar prosesinə sadiqlik? Ondan sonra Ermənistan başnaziri cəfəng fikirlər ortaya atır. Tarixi saxtalaşdırır. Öz xalqını, beynəlxalq ictimaiyyəti aldatmağa çalışır. Bir il bundan əvvəl Qarabağ Ermənistandır və nöqtə deməklə bütün danışıqlar prosesinə zərbə vurdu. Onu mənasız etdi. Danışıqlar formatını dəyişdirmək cəhdləri, qondarma, oyuncaq, xunta rejimi ilə Azərbaycan danışıqlar aparmalıdır sözləri tamamilə danışıqlar prosesinə ziddir. Adekvat cavab aldı mı? Dəfələrlə mən demişdim. Minsk qrupu həmsədr ölkələrinə, o həmsədr olan səfirlərə, digər beynəlxalq təşkilatlara, Avropa İttifaqı nümayəndələrinə demişdim ki, təsir eləyin Ermənistana, sanksiyaları tədbiq eləyin, təzyiq eləyin. Belə olmaz. Əgər güclü təsir olmasa, Ermənistan daha da azğınlaşacaq, daha da quduracaq, yeni iddialar ortaya atacaq. Eşitmədilər məni. Mən istəyirdim bu məsələ sülh yolunu həll olunsun. Eşitmədilər. Hesab edirdilər ki, Azərbaycan xalqı və mən, Azərbaycan prezidenti bu vəziyyətlə barışacağım. Hesab edirdilər ki, bizim müqəddəs şəhərimiz olan Şuşa erməni tapdağında qalacaq, mən bununla barışacağım. Azərbaycan xalqının tarixinə zərbə vuran erməni cəlladları ilə biz danışıqlar mı aparmalıyıq? Azərbaycan xalqı təhqir edildi. Şuşada qondarma rejimin başçısı özünə dırnaq arası and içmə mərasimi keçirmişdir. Baxım görüm, indi and içmə mərasimi harada keçirəcək? Yaz mərasimini keçirəcək. İndi qaçıb sıçan kimi gizlənir. Çıxsın ortalığa. Ermənistan başnaziri gedib Şuşada, Cıdır düzündə rəqs eləyir. Hesab edir ki, biz bununla barışacağıq. Səhv edib. Heç vaxt biz bununla barışmayacağıq. Qondarma Dağlı Qarabağ Respublikasının parlamentinin Şuşaya köçürülməsi nə deməkdir? Yenə də Azərbaycan xalqını təhqir etməyəcəkdir. Cəbrayla Ermənistandan yeni yolun çəkilməsi nə demək? O deməkdir ki, orada qanunsuz məskunlaşma aparılacaq. Artıq Livandan başqa yerlərdən erməniləri gətirirlər, köçürdürlər. Bizim qədim şəhərimizə Şuşada yerləşdirirlər, televiziyada göstərirlər. Beynəlxalq konvensiyaları pozurlar, Ceneva konvensiyasını tapdalayırlar. Bunlara söz deyən var. Tapşırıq vermişəm bütün bizim xarici diplomatik orqanlarına. Məsələ qaldırın, BMT-də, ATƏT-də, Avropa İttifaqında, başqa təşkilatlara deyin ki, bu qanunsuzdur. Qanunsuz məskunlaşma cinayətdir. Buna reaksiya oldu. Minsk qrupu bir açıqlama verdi mi? Vermədi. Avropa İttifaqı verdi mi? Vermədi. Dedi ki, bu bizi maraqlandırmaz. Maraqlandırmır. Maraqlandırmırsa, indi də maraqlandırmaz. İndi nə əl ayağa düşmüşsünüz? İndi nə xoqqalardan çıxırsınız? Azərbaycana qarşı iftiralar irəli sürülür. Bizi ittiham edirlər bəzi ölkələr, Avropa ölkələri. Geçsinlər, güzgüyə baxsınlar. Bu ittihamların heç bir əsası yoxdur ki,
kimse imkan vermez ki Azerbaycan Dağlı Qarabağ'ı fethetsin. Dağlı Qarabağ bizimdir. Bizim torpağımızdır. Biz ora qayıtmalıyıq və qayıdırıq və qayıdacağıq. Ona görə indiki vəziyyətdə birinci günahkar Ermənistan rəhbərliyidir və eyni zamanda bu məsələyə biganə yanaşan və daima Ermənistan tərəfini saxlayan və bu işğalı əbədi etmək istəyən bəzi ölkələrin dairələridir. Azərbaycan özü bu məsələni həll edir. Və mən 27 sentyabr hadisələrindən əvvəl demişdim Ermənistana, gəl təkbətək vuruşaq, baxaq kim kimdir. İndi nə oldu? Hər gün bir dünya liderinə zəng eləyir Paşinyan. Hər gün. Mən heç kimə zəng eləməmişim. Heç bir liderə zəng eləməmişim. Təmaslarım olub, mənə zəng eləyir. Amma bu, da adam qaldırıb ki, zəng eləməsin, yalvarmasın, emisar göndərməsin, ağlamasın, onların ayağına yıxılmasın. Bax, budur bunun sonu. Əgər bizimlə normal dildə danışsaydı, bizim müqəddəs şəhərimizi murdarlamasaydı, əlbəttə ki, biz danışıqlara ümidlərlə yaşayıb çalışardık ki, bu məsələ danışıqlar yoluyla həll olunsun. Amma hər addım təhribat, hər addım təhkir və hesab edir ki, biz bununla barışacağıq. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərləri də Azərbaycan əskəri dayanır. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürürük. Onların digər silahlı texnika bizim əlimizdədir. Yük maşınları bizim əlimizdədir. Və biz xilaskar missiyamızı icra edirik və edəcəyik. Ermənistan rəhbərliyi yaxşı düşünsün, hələ ki gec deyil. Bizə 7 şərt irəli sürür. Sən kimsən ki bizə şərt qoyasın? İndi baxım görüm nə şərt qoyursan bizə. Yıxılıb diz çöküb yalvarırsa ki atəşkəs bərpa olunsun. Atəşkəs bərpa olunmuşdur. 2 il ərzində Ermənistan baş nazirinin xahişi ilə ki məndən xahiş eləmişdi ki daxildə vəziyyət ağırdır. Oradan buradan məni sıxırlar. Mənə vaxt verin. Mən bu məsələni həll edəcəm. Mən yeni fikirlərlə gəlmişəm. Mən keçmiş bütün deməli nə olub onun üstündən xətt çəkmişəm. İmkan verin. Vaxt. Yaxşı. Nə oldu? Bir ildən sonra çıxıb gedib ki, Qarabağ Ermənistan. İndi desin Qarabağ Ermənistan. Və mənə indi olan zənglər və zənglər əsnasında gedən söhbətlər əlbəttə ki, konfidensial xarakter daşıyır. Və bəzi hallarda indi soruşurlar, bəs sizin şərtiniz nədir? Mənim şərtim birdir. Çıxsın bizim torpaqlarımızdan. Çıxsın, dayansın qarşı durma. Amma sözdə yox, əməldə desin ki, mən Azərbaycan ərazi bütövünü tanıyıram. Necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracağım. Necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən desin ki, Azərbaycan xalqından üzr istəyirəm və desin ki, Qarabağ Ermənistan deyil. Və sonuncu şərt qrafik versin.
işgal edilmiş torpaqlardan erməni silahlı qüvvələrinin çıxarılması cədvəli verilsin bizə. Onda biz əlbəttə ki, atəşkəs rejimini bərpa edəcəyik. Halbuki indiki şiddətli döyüşlər getdiyi zaman bunu etmək çətindir. Çünki biz dayansaq, onlar dayanmayacaq. Amma hər halda bunun üzərində işləmək olar. Yoxsa ki, siz dayanın, onlara vaxt verin. Nəyə vaxt verək? Vaxt verək ki, güc toplasınlar. Vaxt verək ki, yenə də adam toplasınlar, bizə hücum eləsinlər. Bizi belə sadəlöv sayırlar bunlar. Vaxt verin ki, bunlar gəlsinlər, danışınlar. Dedim mən nə lazım? Vəssalam. Və bugün Cəbrayılın işğaldan azad edilməsi Ermənistana, onun xavadarlarına dərs olmalıdır. Mən hadisələrdən əvvəl demişdim. Orada təhribat elədi, dərs verdik, dərs olmadı. Burada təhribat elədi, dərs verdik, dərs olmadı. Nəhayət bu dəfə təhribat elədi, dərs verdik, indi dərs oldu. Biz haqq ədalət tərəfində. Biz tarixin ən şərəfli anları yaşayırıq. Azərbaycan xalqı qədim xalq. Bizim tariximizdə bir çox şərəfli anlar olub, hadisələr olub, qələbələr olub. Onların sırasında bugünkü hadisələr xüsusi yerdədir. Biz ədaləti bərpa edirik. Ərazi bütövlüyümüzü bərpa edirik. Azərbaycan xalqının ümidlərini doğrulduruq və doğruldacaq bundan sonra. Biz haqlıyıq, biz zəfər çalacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.